Bu ilin ən yadda qalan döyüşlərindən, ən yadda qalan idman hadisələrindən biri döyüşçilərimizin iştirakı ilə, konkret olaraq Tofiq Musayevin iştirakı ilə keçirilən döyüş olacaq və onun məşqçisi Ruslan Əfəndiyev bu gün qonağımızdır. Ümumiyyətlə, biz bu sahədə MMA peşəkar döyüş sahəsində biraz dünyəvi uğurlar qazanmasaq da, amma bu yolda irəliləyirik. Artıq Tofiqin Rizin Grand Prix-də qələbələri var idi. O baxımdan fikirləşirəm ki, bunun davamı il sonunda gələ bilər. Mən əvvəlcə Tofiq icazənlə məşqdən başlamaq istəyirəm, çünki bu hazırlıq prosesini də çəkmişik. Ruslan müəllim, Tofiqin döyüşü artıq bu Rizində baş tutub, qələbə qazanıb və həlledici mərhələdir. Rəqibin də kimliyini bilirik. Hazırlıq necə keçib və bu rəqiblə döyüşdə nəyə ümid edirik? Hazırlıq biz Amerika'ya gelmişti, meş toplantısına da Team Alpha Male klubuna. Demeli bir ay biz kalmışız orada, hazırlık görmüşü, teze kayıtmışız. Artık uje çeki salmak vakti de, ona göre kayıttık bura. Yaxşı hazırlaşmışız, rəqibləri de zayıf değil, yaxşı təcrübəli rəqiblərdir. Ən azı buna qədər artıq qələbə qazanıb bu yerə gəlmiş rəqiblərdən İşte söhbət edir. ha, hərəsi 2-3 tane döyüş udub bu təşkilatda. Ama bu birinci rəqibi, Tofiqin rəqibi UFC-də vuruşan rəqibdir. Deməli, onun kontraktı bitib, o gəlib Rizinə. Deməli, 6 döyüşdən 4-ünü udub, ikisini uduzub, kontraktı bitib, gəlib Rizinə. İndi Tofiq onunla vuruşacaq. Biz yaxşı hazırlaşmışıq, öz planımız var, döyüş planımız var. Tofiq'te. Planların detallarına bağlı danışacağıq. Ha. Mən Tofiqin təəssüratlarını öyrənmək istəyirəm. Ümumiyyətlə, Rizində mübarizəyə başladığım vaxt ilk qələbələrin və bayaq verdiyim sualın növbəti rəqib haqqında təsəvvürün və hazırlığın nə səviyyədədir? Yəni hazırlığımız yüksək səviyyədədir. Biz yəni bu yarışı demək olar ki, artıq bir aydan çoxdur ki, təlimləmə toplantısı olmuşuq Amerikada. Bildiyiniz kimi keçmiş UFC çempionu Uriah Faber onun klubunda olmuşuq, Team Alpha-da. Yəni bildiyiniz kimi orada bir çox UFC-nin idmançıları var. Onlarla təlimləmə toplantılarımız davam edib. Şükürlər olsun ki, yəni bizim yəni zədəsiz, travmasız təlimləmə toplantıları artıq bitirmişik. Artıq çəki salma prosesi gedir. Yəni bizim də hazırlığımız yüksək səviyyədədir. Ümid edirəm ki, çox maraqlı döyüş olacaq. Yəni rəqibim də bildiyiniz kimi köhnə UFC idmançısı olub. Artıq kontraktı bitdiyinə görə Rizinə kontrakt bağlayıb. O da artıq yarım finala vəsiqə qazanmış idmançılardan biridir. Artıq bu yola gələnə kimi bildiyiniz kimi bir neçə rəqiblə vuruşmalı olmuşuq. Birinci rəqibim Yaponiya idmançısı olub, qalib gəldiyim vaxtından tez. İki dənə ardıcıl rəqibim, biri Avstraliyalı, biri Amerika rəqibi, Amerika idmançısı. Onlar hər ikisi də UFC idmançıları olub. Birindən 3 raund vuruşmuşuq. Yəni bildiyiniz kimi hakimlərin rəyinə qalib olmuşam. Və axırıncı döyüşüm Damien Brown'dan olub. Avstraliya idmançısı. Köhnə də UFC idmançısı olub. Onun vaxtından tez qalib gəlmişəm nokautla. İndi dördüncü döyüş bildiyiniz kimi yəni dekabrın 31-i həm yarım final döyüş olacaq, həm də final döyüş olacaq. Bir gündə iki döyüş olacaq. Artıq bizim məşqlərimiz bu üslubda, bu prosesdə davam eləyir. Səhər axşam bizim məşqlər hal-hazırda çəki salma prosesi gedir. Hazırlığımız yüksək səviyyədədir. Ümid edirəm ki, maraqlı döyüş olacaq. Yəni planda var mı ki, ilk döyüş axıra qədər tam getsə, ikinci döyüşə güc çatacaq? Təbii ki, yəni bizim planımız budur, bizim məqsədimiz var, məqsədimizə çatmalıyıq. Bizim yəni təbii ki, Azərbaycanda bildiyiniz kimi bir çox bu idman növündə barmaq sayı qədər idmançılar var ki, dünya reytinqində vuruşur. Bildiyiniz kimi Rizindən Bellator eyni demək olar ki, çəkiyə yarışlar. Bəli, yəni eyni turnir olacaq, bir yerdə olacaq. Rizin Bellatora qarşı. Bildiyiniz kimi 3 gündə yarış davam edəcək. 29-u Bellator Rizinə qarşı və Rizindən 30-u Fyodor Yemelyanka vuruşacaq. Bildiyiniz kimi həm də bildiyiniz kimi MMA tarixində ən tanınmış idmançılardan biridir. UFC idmançısından vuruşacaq. 31-i artıq yarım final final döyüşləri olacaq. Dörtlükdə qalan idmançılar da bilirsiniz ki, zəif idmançılar deyil. Biri yəni dünya reytinqində 12-də gedən, 13-də gedən idmançılardır. Artıq Pitbull'dur, o birisi kartda olan döyüşçülər. Luis Gustavo'dur. Mənə də düşən idmançı Johnny Case'dir, Amerika idmançısıdır. Maraqlı döyüşçüdür, döyüş üslubu daha çox mənim döyüş üslubuma uyğundur, ayaq üstə döyüşür. Ümid edirəm ki, çox maraqlı döyüş olacaq.
Ruslan müəllim, yaxşı məqama toxundu Tofiq ki, bu saat idmançımız barmaq hesabıdır, yəni azdır. Bu dəfə bir idmançından gedirsiniz. Rezervdə var mı qüvvə? Var. Biz bu yarışa bizdə Mehman Məmmədov var. Hı-hı. 57 kiloda vuruşur. O da artıq döyüşür məncə. Hə, o döyüşür. Hə, axırıncı 2 dənə döyüşü qalib gəlib. İndi biz istəyirdik ki, o Rizində vuruşsun. Deməli, danışıqlar aparmışıq, nəsə alınmadı. Dedilər ki, gələn ilə qaldı. Bir də Vüqar Kərəmov gələn il inşallah Grand Prix-də iştirak edəcək. 66 kiloda. Aprel ayında başlayacaq döyüşlər. Vüqar da tez eləyəcəm Bellator-da vuruşub. İsraildə. O da vaxtından tez udub, nokautla udub. Ən gözəl döyüşlərdən biri olub. İndi onu bəyəniblər, istəyirlər. İndi danışıqlar aparırıq. İstəyirlər həm Bellator-da qalsın, həm də Rizin onu dəvət edir ki, Rizin-də Grand Prix-də vuruşsun. İndi biz belə qərara gəldik ki, iki fronta ayrılmayıq da. Hər iki cəbhədə ayrılmayacaq. Hə, ikisi də Rizin-də vuruşacaq. Reytingini qaldıracaq. Tofiq indi 43-cü yerdə gedir dünya reytingində. İndi bunlarla vuruşsa, inşallah biz belə fikirləşirik ki, top 10-luğa, 15-liyə, yaqın ki yox, elə olacaq. İki döyüş udsa. Hə. Hı-hı. İnşallah udacaq. Hı-hı. Reytingini qaldırıb, indi gözləyəcək 31-i də bizim kontraktımız bitir Rizinlə. İndi bizə Rizin təklif eləməlidir, biz gözləyəcək. Əgər yaxşı təklif eləsələr, qalacaq Rizində. Yaxşı təklif olmasa, gedəcək UFC-yə. Nəyə əsasən baxıb o təklif eləyirlər, Ruslan müəllim? Yəni, nəyə üstünlüyü verirlər o təklif edərkən? Əsas onlara zirilişi lazım. Baxımlı olmaq. Baxımlı olsun. Bu bir, ikincisi də ki, onun reytinginə baxırlar. Elə bir reytingdə yüksəkdə olan idmançıya sözsüz ki, həm qonorar çox təklif eləyirlər, həm şərait çox yaxşı təklif eləyirlər. Cavan olmasa da üstünlüyü verirlər yəqin ki, hardasa. Fyodorun 42 yaşı var, indiyənə kimi o yalvarırlar ki, gəlsin, vuruşsun. O yaş deyəndə idmançıdan asılıdır, mən belə fikirləşirəm. Uşaqlar da cavandır, Tofiq da cavandır, Vüqar da, Mehman da. Onlar indi cavan uşaqlar da vuruşacaqlar. Mən belə fikirləşirəm ki, Vüqar bir il o Grand Prix-də vuruşsun, inşallah Grand Prix-ni utsun. Ondan sonra yenə də baxacaq Tofiq də kimi də baxacaq ki, hara, hansı təkliflər yaxşı olsa, onu qəbul edəcək. Hansı idman növlərindən bura daha yaxındır, yol daha yaxındır? Yəni, o idman növündən MMA, Bellator olsun, Rizin olsun yarışlarına qatılmaq üçün, bu tip döyüşlər keçirmək üçün hansı idman növlərindən adətən gəlirlər gənclər? Yox, bilirsiniz necədir? O əvvəl belə idi də, judo güləşən, nə bilim, çıxırdı, karate vuruşanla vuruşurdu. İndi artıq bu uca idman növüdür. Ayrı qol. Uca formalaşıb idman növüdür. Burada həm hər şey bilməlisən. Burada belə şey yoxdur ki, bu yaxşı güləşirsə, ya güləşdən gəlsin, ya nə bilim, haradan gəlsin. Artıq uca idman növüdür. Cavan-cavan uşaqlar, balaca uşaqlar gəlir, başlayır sıfırdan məşq eləməyə. Artıq böyüyən də uca profesionallaşırlar. Həm güləşə bilirlər, həm ayaqla taekvondistlər kimi vururlar. Universal olurlar. Tofiq, biz müxtəlif döyüş üslubları görmüşük. MMA-də də, Bellator-da da, Rizin-də döyüşən idmançılarda da. Bəzən deyirlər ki, yerdə döyüşənlər, yəni daha çox güləş fənlərinə üstünlük verənlər az baxımlı olur. Sənin üstünlük verdiyin üslub hansıdır və üslubun baxımlıdırmı? Necə hesab edirsən? Ümid edirəm ki, bəli. Yəni, çünki mən döyüşü ayaqsı da davam edirəm. Çünki gələn idmançılar, gələn yarışda hər bir idmançı iştirak edə bilər. Mənim fikrimcə, yəni ki, gələn tamaşaçılar hamısı orada, yəni bu idman növünün ən əlaqsızdakı bildiyiniz kimi, yəni burada gələn tamaşaçılar qan görmək istəyirlər burada. Yəni söz nəsil mənasında qan görmək istəyirlər, maraqlı döyüş görmək istəyirlər. Yəni ayaq üstə. Yəni mənim döyüş üslubum ayaq üstədir. Mən ümid edirəm ki, yəni mənim döyüşüm Yapon tamaşaçılarının xoşuna gəlməsidir. Birinci növbədə mən gəlib bu yerə çıxmazdım. İkinci növbədə də ki, yəni artıq bizim orada özümüzə məxsus öz publikamız var Yaponiyada. Bizi, yəni adicə biz təyyarədən düşürük, biz orada qarşılayırlar, bizdən avtoqraf alırlar. Hətta biz orada dəstəkləyirlər. Bizə, yəni bir Azərbaycanı ən azından düşünürəm ki, layiqincə təmsil eləmişik ki, biz artıq orada o publikanı əldə eləmişik. Tofiq, qarışdırmırlar ki, Dağıstan idmançıları ilə?
oxşarlığımız da var. Yani. Hətta bildiyiniz kimi axırıncı döyüşdə, yəni mən Damian Brown üzərində qələbə qazananda artıq orada diktorun özü də saçmışdı ki, və bu Dağıstan idmançısı, hətta biz orada bildirdik ki, biz Dağıstanlı deyilik. Yəni, və sonra səhvlərini düzəltdilər ki, biz Azərbaycanlı. Yəni dedim ki, yəni, hətta səhv salırlar, yəni, olur, hərdən olur. Yəni, insani cəhətdə olan da üz quruluşunda oxşarlıq var, ona görə səhv salmaq olur. Hələ ona görə Tofiq hər döyüşəndən sonra qışqırır kameraya Azərbaycan. Ya bayrağı götürsən, ya bayrağı götürür, qışqırır. İdmançı kimi bizim borcumuzdur, yəni millətimizi, dövlətimizi, yəni bayrağımızı tanıtmaq. Mən hər döyüşdən sonra, yəni baxsanız, yəni hətta YouTube kanalında da yerləşdirilib, Rezində səhifəsində mən hər döyüşdən sonra hər dəmcə vurğulayıram ki, yəni ki, bu mənim bir millət kimi, yəni bir belə deyə də bir Azərbaycan vətəndaşı kimi özümə borc bilirəm. Yəni ki, öz bayrağımı, millətimi tanıtmağa. Dağıstandan axın böyükdür bu idman növünə, daha konkret olaraq əgər bax bu döyüşlərə. Bu son dövrlərdə oldu bu. Nə baş verdi? Yəni Dağıstandan bu qədər insan, yəni döyüşçünün yetişməsi, meyil etməsi, yəni səbəb nə göstərə bilərsiniz? Dağıstanda mənim tanışlarım çoxdur, müəllimlər əsasən. Onlarda propaganda böyüdü idmanlar. Təbliğat. Onlar gedirlər təbliğat, onlar gedirlər məktəblərə, institutlara, yığırlar tanımış idmançıları, səhər gəlirlər, yığırlar cavan-cavan uşaqları, məşq keçirlər, nə bilim, estafetalar yaradırlar, nəsə... Həvəskar səviyyədən başlayırlar artıq bu işə. Amma bizdə yoxdur da belə bir şey. Biz çünki bizdə... yəni hesab edirik ki, mən şəxsən fikrimcə bu döyüş növü haqqında bizdə yetərincə məlumat yoxdur. Həqiqətən yoxdur. Bəlkə bu olsa, yəni gənclər də daha çox meyl edər. Bəlkə insanlar elə o bayaq Tofiqin deyim məsələ qəfəsdə ringdə qan görür, biraz orada artıq məsələdən çəkinmə başlayır. Yəni biz bir bazı bu idmanı özümüzə yaxın buraxmalıyıq məncə. Bir söz, mən belə deyim də, indi hər şey internetləndir də, cavan uşaqlar otururlar, izləyirlər, bunları məsəl üçün hamısını tanıyırlar, döyüşlərinə baxırlar, izləyirlər. Amma bu uşaqlıqdan gərək uşaqlara elə tərbiyə versinlər ki, onlar kişi kimi böyüsünlər. Döyüşkən ruhda böyüsünlər. Döyüşkən ruhda böyüsünlər. Çünki bizim indi həm müharibə şəraitində yaşayırıq, həm də ki, uşaqlar məktəblərə gedirsə, mənim oğlum məktəbdə oxuyur, gəlirəm onun məktəbinə baxıram, hamı uşaqlar cılız, belə arıq idman eləmirlər. O, mən fikirləşirəm ki, o məktəb direktorları, müəllimləridir, onlar diqqət eləməlidir. Eləməlidirlər, hə. Çünki uşaq oxuyur, bütün günü oxuyurlar, səhərdən axşamı kimi oxuyurlar. İmtihan verirlər, əskəriyə də gedəndə zəif olurlar. Bədənin tərbiyəsi qalır qıraqda. Hə, bədənin tərbiyəsi qalır qıraqda. Ona görə mən fikirləşirəm ki, onun uşaqlıqdan elə tərbiyə eləməlidirlər ki, uşaqlar belə şeydən çəkinməsinlər, nabarot belə ruhda böyüsünlər. Bu mənim şəxsi fikrimdir. Adətən qonaq idmançı olur məndə, nadir hallarda məşqçi həm idmançı eyni vaxtda olur. Bizim, biz həmişə yəni Sovet dövrünə məşqçilərimiz, Həmişə çalışıblar ki, döyüşçülər olan, yəni söhbət güləşçidən, boksçudan belə peşəkar döyüşçüdən gedir, onlara həm də sadəliyi aşılamaq məsələsi var. Yəni, bu döyüşçülərin bəzi hallarda söhbət konkret olaraq Tofiqdən getmir. Özündən razılıq əlamətləri müşahidə olunur. Amma mənim fikrimcə, siz eyni zamanda idmançının şəxsiyyət kimi yetişməsinin tərəfdarısınız. Bizdə idmançılar nə dərəcə şəxsiyyətdir? Şey, hər şey ailədən başlayır, Təbii. Mən belə fikirləşirəm. Mən deyə bilməzdim ki, bu idmançılar hamı eyni deyil də, hərə bir cürədir də, hərən bir cürə xəsiyyəti var. Mən fikirləşirəm ki, idmançı nə qədər güclü olsa, nə qədər özündən arxayın olsa, o qədər də sakit olar, o qədər də tərbəli olar. Amma yenə də mən fikirləşirəm ki, hər şey ailədən başlayır. Deyə bilməzdim ki, idmançıdırsa onun xəsiyyəti bir cürədir, ya idmançı deyirsə o... Tam məşqçidən də asılı deyil, yəni bu... Məşqçidən asılı, düzdür, asılı deyil, no, mən fikirləşirəm ki, hər şey ailədən başlayır. Növrədən başlayır. Tofiq, Reason sənə nə verdi? Ümumiyyətlə, bu həm maddi anlamda söhbət gedir, həm də bir mənəvi, işin mənəvi tərəfi var. Yəni qələbə qazanmaq, bundan həzz almaq. Təbii ki, yəni birinci gün biz birinci səfərdə yəni kontrakt bağlayanda Reason-dan biz düşünmürdük ki, yəni hətta biz Grand Prix-ə daxil olarıq. İrəliyə biz artıq bu yerə gəlib çatmışıq. İstər maddi tərəfdən olsun, istər mənəvi cəhətdən olsun, istər publika cəhətdən olsun.
Artıq biz Rizin'de bildiğiniz gibi Rizin bir bazı size geniş məlumat vermek istedim. Rizin nedir? Rizin təşkilatı nedir? Bildiğiniz gibi 1993-cü ildə bu yani Rizin adlı təşkilat Pride kimi fəaliyyət göstərirdi. Bir çox UFC-nin idmançıları hamısı oradan geliblər bildiğiniz gibi Pride'dan. 1993-cü ildə UFC bildiğiniz gibi bu döyüşçülərin təşkilatın hamısını alıb Pride. Artıq yani o Yaponlarla müqavilələri qurtardığına görə bunlara şərt qoyublar ki 6 il artıq bu təşkilat fəaliyyət göstərməyəcək. 6 ildən sonra baxmayaraq ki Yaponlar müqavilə qurtardıqdan sonra artıq bunlar öz fikirlərini irəli sürüblər ki belə bir təşkilat açsınlar. Təşkilat açandan sonra da artıq bildiyiniz kimi bu günləri Rizin artıq demək olar ki dünya reytingində 3-lükdə, 4-lükdə gedən bildiyiniz kimi təşkilatdır. Bu təşkilatın mənə verdiyi ələxüsusdakı bildiyiniz kimi mən bu yarışda vuruşandan sonra artıq dünyada tanınmağa başladıq. Dünya səviyyəli idmançılarla vuruşmağa başladıq. Artıq demək olar ki bu təşkilatda 2 dənə UFC-nin idmançısına qarşı qarşıya gəlmişəm. Bu təşkilat mənə ələxüsusdakı bildiyiniz kimi mənə inam verdi ki doğrudan da heç biz UFC-də vuruşan idmançılardan da biz geri qalmırıq. Yəni məqsəd odur ki, artıq biz onlarla qarşı-qarşıya gələndən sonra bildik ki, doğrudan da ki, yəni heç də biz onlardan geri qalmırıq. Ondan əlavə də ki, bu təşkilat bizə publika verdi. Yaponiyada artıq Azərbaycanı tanıyırlar. Azərbaycanın bayrağını tanıyırlar. Və Azərbaycan döyüş üslubu nəyə qadirdir onu görürlər. Yəni bu qədər. Ruslan müəllim, böyük saat fərqi olacaq. 5 saat. İqlim fərqi də müəyyən qədər olacaq. Fərq. Bu bizə mane olacaq mı? Biz jo öyrəşmişik. Biz deməli 8 gün qabaq gedirik ora. Bir 2 gün, 3 gün bizə adaptasiya vaxt gedir. Sonra da kifayət edir bu. 2-3 gün tam oran rejimini öyrəşmək üçün. 8 gün qabaq gedirik, yaxşıdır. Yəni imkan verirlərsə sınaqdan keçirmişsiniz. Məsələ ən problemli məsələdən biri sparring məsələsidir məncə. Yəni düzdür Dağıstana biz yaxınıq. İndi dediniz mehman da var. Məsələn onunla sparringlər olur yəqin ki Tofiq arasında. Amma sparring seçimində bir çətinlik çəkmirsiniz? Yəni Bakıda olduğunuz müddətdə məşqlərdə. Yox, deməzdim çətinlik çəkirik. Yox, çətinlik çəkmirik. Prosta bu Azərbaycanda bu tezə başlayır populyar olmaq. Deməli idmançılar da uşaq hamı bir-birini tanıyır. Elbi yüksək səviyyədə vuruşmaq üçün gereksən başqa ölkələrin idmançılarla rastlaşasan, vuruşasan, başqa təşkilatlarda vuruşanlarla. Ona görə biz buralara gedirik. Amma belə bizdə uşaqlar var, prosta uşaq hamı bir-birini tanıyır, bir-birinin işləməyini tanıyırlar, bilirlər. Ona görə dəyişmək lazımdır. Amma belə çətinlik çəkmirik, yox. Bir çox idman növlərində uğur qazanmaq üçün əcnəbi məşqçilər cəlb olunub. Bu futbolda da var, bu güləşdə var, digər sahələrdə də var. Bu döyüş növündə kifayət qədər yerli mütəxəssisimiz var mı, yoxsa əcnəbi mütəxəssisə də ehtiyac var əlavə qüvvə kimi? Yox, bizim nə üçün? Bizim elə yaxşı müəllimlərimiz var ki, olan yanına Dağıstandan, elə Dağıstandan idmançılar, tanımış idmançılar da gəlir. Bizim vəbşə müəllimlər kollektivimiz böyükdür. Mən tək məşq keçmirəm də. Bizdə deməli sərbəst güləş müəllimi var, Rüfət müəllim, sonra Çingiz müəllim, Eyvazov. Kickboxing, kickboxing o bizdə məşqçidir. Sonra cüdon yığmasında bizdə Mehman Əzizov var, o cüdon yığmasının müəllimidir. Yetərincə kifayət qədər məşqçidir. Biz onunla yaxın dostuq, o həmişə bizə kömək eləyir. Fiziki hazırlığı Mehman müəllimin də elə bir sayəsində keçirir. O Olimpiya stadionda o özü orada məşq keçirir. Biz də səhər gəlirik, o bizə 1 saat, 2 saat vaxt ayırır. Hər gün biz oyuna bir yerdə məşq eləyirik. Bizdə kollektiv böyükdür, müəllimlərimiz də yaxşıdır hamısı. Yenə bizim məqsədimiz başqa ölkələrə getmək, bir dənə ona görə ki, başqa rəqibləri görsünlər, psixoloji artsınlar. Məsəl üçün, biz getmişdik Colorado-ya, birinci dəfə Amerika gedəndə Colorado-ya getmişdik. Tofiq orada zalda sparring idi. Tofiqi dəvət elədi ki, setkada vuruşsunda ondan birinci raundu işləsin. Adı da onu tanımış idmançıdır. UFC-də indi 3-cü nömrədə gedir, Justin Gage. Yaxşı idmançıdır, Tofiqin çəkisindədir. Amerikalı.
Amerikalıdır. O indi Xəbibə vızıl atır, deyir ki, gəl. Üçün, no, pretendentdir da, o kəmərə pretendentdir. O Tofiqlə işlədi, Tofiq onunla çox rahat işlədi. Onu elə ki, hiss eləmədi də. İ bu round qutardı, bu Tofiqə deyir ki, qal bir round işləyir. Tofiq deyir, mənim başqa sparring partnerim var. Yapışdı ondan, o üçün, qaroçə, elə oyundan para dururdu. İ Tofiq onunla işləyəndən sonra özü mənə dedi ki, bunlar necə gəyib çempion olurlar? Yani, qeyri-adi bir şey görmədim. Deyirəm, elə onlar bizdən heç də yaxşı deyilər. O da bizə kömək olur ki, idmançının özünə psixoloji artır, inamı, özünə inamı artır. Ona görə, məsəl üçün, o indi Rizində vuruşu çox rahat vuruşur, özünü rahat hiss eləyir. Təşəkkür edirəm, Ruslan müəllim. Tofiq, çox sağ ol gəldiyin üçün. Siz mən inanıram ki, bu ili sənin qələbə xəbərinlə başa vuracağıq. İnşallah. Bu bizim bu sahədə, yəni idmanın bu sahəsində doğrudan az olduğumuz hissi, qələbə hissi. Ruslan müəllimlə də həm söhbət olmaq çox xoş oldu. Çox sakitdir döyüş öncəsi sən də həmçinin. Ümid edirəm ki, biz hansı bu təşkilatda olursa olsaq Azərbaycan bayrağını yüksəyə qaldıracaq. Təşəkkür edirəm. Bizdən bu qədər. İlin sonunda Tofiq Musayevin qələbə xəbərini eşitmək ümid edirəm hələlik.